Bismillahirrahmanirrahim. Herkes salamlayıram. Qərb fəlsəfəsi tarixində söhbətimizi davam edirik. Keçən dərsdən biz amprisizm və təcrübəçilik cərəyanı haqqında söhbətə başladıq. Və mən bu cərəyanın filosofları və şəxsiyyətləri haqqında söhbət etməmişdən qabaq ümumiyyətlə bu cərəyanın özü və qarşı cərəyanla fərqi haqqında söhbətə keçdim və dedim ki, ampresizm cərəyanı, rasionalizm cərəyanı ilə fərqi nədədir və bir fərqə işarə edim. Bugün də ikinci fərqi deyib mən sonra keçid alacağım şəxsiyyətlərə. Baxın, mən qeyd elədim ki, rasionalizm cərəyanında innate principles, fitri və aksiom prinsiplər, təməl məlumatlar ki, heç bir təcrübəyə əsaslanmır. Bu, rasionalizm cərəyanının əsas qayəsidir, əsas istinad etdiyi yerdir. Və buna görədir ki, rasionalizm cərəyanı ampirisizmdən ayrılır. Amma ampirisizm cərəyanı qarşı tərəfdə olan, ağıl cərəyanında olan o fitri məlumatları qəbul etmir. Qəbul etmir. Və ampirisizm cərəyanının ilk məlumatları həmən təcrübədən gələn məlumatlardır. O bir fərq idi. İkinci fərq də bundan ibarətdir ki, rasionalizm cərəyanında belə deyək, ağlın həddi və hüdudu yoxdur. Yəni, rasionalizm cərəyanında ağıl, demək olar ki, birinci fərq hardasa ağlın məlumatlarına görə idi, ikinci fərq ağlın öz mahiyyətinə görədir. Və bir daha təkid edirəm ki, bunlar, bu cümlələr və bu sözlər sonrakı cərəyanların yaranmasının mahiyyətini bizə indidən göstərir. Yəni, biz bu fərqlərə diqqətli olmalıyıq ki, sonradan Kant meydana gələndə bilək ki, necə oldu ki, Kant oldu. Yəni, nəyə görə Kant gəlməliydi? Nəyə görə, ümumiyyətlə, Kant yarandı? Nəyə görə Kant təfəkkürü bu qədər yer tutdu? Baxın, bunların hamısı çox ciddi məlumatlar, məsələlərdir. Yəni, biz fəlsəfə tarixinə zəncirvari baxmalıyıq. Nəinki halqa-halqa baxmamalıyıq tarixə. Bütün əlbəttə tarixi cərəyanlara belə baxılmalıdır ya, xüsusilə fəlsəfi cərəyanlara ki, fikirlə tamamilə əlaqədədir. Bunlar zəncirvari bir-birinə bağlıdırlar. Yəni, bunların biri digərindən sonra gəlməsi həddindən artıq sonrada qabağa nisbət yaranan sualdan qaynaqlanır. Hər hansısa bir fikrin meydana gəlməsi sonrakı şəxsdə öncəki fikrə nisbətdə yaranan sualın məhsuludur. Yəni, müəyyən bir sual var ki, o sualın cavabında bu nəticə meydana gəlir. Yəni, istəyirəm deyim ki, bu nöqtəyi nəzərdən məsələlərə yanaşaq. İkinci fərqə gəlirəm, rasionalizm cərəyanında və rasionalistlərdə ağılın həddi hüdudu yoxdur. Yəni, nə deməkdir? Yəni, bundan ibarətdir ki, ağıl hər bir şeyi əhatə etmək imkanındadır. Bəli, əgər əhatə edə bilmirsə, zaman və məkan darlığı və zaman və məkan çərçivə məhdudluğundan yaranan bir məsələdir. Amma zaman və məkan verilərsə, ağla uzun bir zaman, uzun bir məkan və yaxud əsas zaman, uzun zaman verilərsə ağla hər bir şeyi fəth etmə imkanındadır. Ona görə rasionalistlər hesab edirlər ki, ağlın bilmədiyi şey, ola bilsən aktual olaraq nəyisə bilməsin, ha? Amma bilə bilmədiyi bir şey, ha? Hansı ibarə ilə dedim ki, bir-birimizi başa düşək, bilə bilmədiyi bir şey, bilmə imkanında olmadığı bir şey yoxdur. Hər bir şeyi bilmə imkanında da ağıl. Hər bir şeyi bilə bilər təbii ki.
Amma ampresistlər və ampresizm cərəyanı belə deyil. Ampresizm cərəyanı ağlı hədli hüdudlu bilir, ağlı qüsurlu hesab edir. Lakin Locke'un ümumiyyətlə ən birinci haqqında söhbət etdiyimiz şəxs olacaq da, təbii ki, bu şəxsiyyət. John Locke'un ümumiyyətlə rasionalizmə əsas elə tənqidlərindən biri bundan ibarətdir ki, rasionalizm cərəyanı həm insanı yersiz qürurlandırır və həm də artıq zəhmət deməkdir, maraqlıdır. Yersiz qürurlandırır nə deməkdir? Yersiz qürurlandırır. Yəni, yersiz qürurlandırır, yəni bizə bir növ bunu aşılayır ki, ağıl hər bir şeyi fəth edə bilər, halbuki fəth edə bilmir. Halbuki fəth edə bilmir. Xeyr, ağıl hər bir şeyi fəth etmə imkanında deyil. Ümumiyyətlə, fəth edə də bilməz. Baxın, bu cərəyanı siz nəzərə aldıqda, sonradan Nietzsche ilə biz tanış olsaq, görəcək Nietzsche hansı süfrədən qidalanır. Nietzsche məhz təcrübəçilikdən müəyyən bir postmodern tərzi fikri hardan, belə deyək, hardan öz qidasını alır, hardan bəhrəsini alır. Nietzsche də sonradan gəldi, ümumiyyətlə, dedik, ümumiyyətlə həqiqət ümumiyyətlə əldə olunmazdı. Əgər əldə olunsaydı belə zərər və ziyanlıdır Nietzsche-nin. Bunlar hardan gəlir bu təfəkkür? Hardan yaranır? Məhz təcrübəçiliyin təqdim etdiyi tərzi fikirdir ki, baxın, biz görürük, Locke-da görürük, John Locke-da görürük ki, John Locke-un yanaşmasına bax, ağıl və ağlı hədsiz, hüdudsuz bilmək həm yersiz qürurdur və həm də artıq bir zəhmətdir. Yersiz qürurdur buna görə ki, ümumiyyətlə, ağıl hər şeyi dərk edə bilməz. Hər şeyi dərk etmək imkanında da deyil, dərk edə də bilməz. Yəni, nəinki dərk etmək imkanında, ümumiyyətlə, mümkün deyil ağıl hər şeyi dərk etsin, deyəcəm hansı mənada. Və həmçinin artıq zəhmətdir. Artıq zəhmətdir buna görə ki, ağıl bizi, yəni rasionalistlər, nəinki ağıl, rasionalistlər, bunu diqqətə alın. Ampresistlər demir, ağıl, ağıl demirlər ki, onlar da ağıldan. Deyir, rasionalistlər yəni. Rasionalistlər hesab edirlər ki, biz hər bir şeyin ümumi bir konsepsiyasına və zəruri bir konsepsiyasına nail ola bilərik. Halbuki nə ümumi konsepsiyaya və nə zəruri konsepsiyaya ehtiyacımız yoxdur. Artıq zəhmətdir yəni. Biz ümumi və zəruri konsepsiya olmadan da işimizi, həyatımızı sürürük və işimizi həll edirik. Baxın, çox-çox ciddi bir məsələdir. Sonradan həyat tərzində ən önəmli mövzulardan biridir ki, ümumiyyətlə, biz nə ilə qani oluruq və nə ilə həyat tərzimizi qururuq, ümumiyyətlə, qurulur, qurulmur və əgər qurulursa hansı formada, bu da təcrübəçilərin hamısı fikirdən qaynaqlanır. Hamısı, yəni əgər cəmiyyət isə kökü fikirdədir, əgər iqtisadiyyat isə kökü fikirdədir, əgər mədəniyyət isə kökü fikirdədir, əgər hər hansısa bir hər nə həyat tərzidirsə kökü fikirdədir. Baxın, bütün məsələlər fikirdə toparlanır. Ona görə bu ciddi məsələdir. Biz fəlsəfə abstrakt məsələlərdən ibarət deyil ki, fəlsəfə həyat tərzində təsir qoyan tərzi düşüncələrdir. Yəni, biz tərzi və xüsusilə fəlsəfə tarixi həyat tərzinin qurulmasının təməllərini göstərir ki, indiki həyat tərzi hansı təməllər üzərində qurulur? İndi hal-hazırda ki, söhbət edir ya bir yerdə rasionalizm və ampresizm cərəyanı fərqlərə işarə etdikdə, biraz düşünsək üzərində, biraz daha dərinə varsaq ki, hər şey təbii ki, biz cümlələr ifadə edirik, amma hər şey cümlələrdə ola bilsin, göstərə bilməsin, bir qismində qayıdır ki, o cümlələr üzərində sonradan düşünək, fikirləşək. Ki, üzərində fikirləşib düşünsək, görərik çox məsələlər haradasa bizim həyat tərzimiz hər hansısa bir büyük cərəyanın hər hansısa biri ilənsə uyğun gəlir. Və indi lazımdır ki, biz bu cərəyanları doğrudan, bəzən bizim həyat tərzimiz hətta dəstəklədiyimiz fikirlə heç uyğun gəlmir, fərqində deyilik. Hər hansısa bir fikir dəstəkləyirik, amma tamamilə əks həyat tərzi yaşayırıq və yaxud hər hansısa bir həyat tərzi tamamilə uyğun gəlmir o fikirlə. Yəni, bunun fərqində olmalıyıq. Amma hər halda, baxın, mən bunu qeyd edirdim ki, təcrübəçilər hesab eləyirlər ki,
təcrübəçi hesab eləyir ki, ümumiyyətlə ağıl, yəni heç də zəruri, hər hansısa bir şey, zəruri və ümumilik, yəni məsələn, mən deyəndə ki, həmişə günəş şərqdən doğur, təcrübəçinin əhəmiyyəti yoxdur həmişə anlayışı. İndi həmişə şərqdən doğsun, yəni şərqdən doğmasın. Mən əsas budur ki, səhər dururam, günəşlə səhərimi açıram və s. və ilaxır. Bu qədər mənə kifayət edir. Və yaxud bu ki, zəruridir ki, insan lazımdır ki, baxın, lazımdır, zəruridir və lazımdır ki, insan qarşı tərəfi hörmətlə və sayğı ilə yanaşsın. Təcrübəçi üçün o qədər əhəmiyyət yoxdur. Bu zəruri olsun ya zəruri olmasın. İndi hal-hazırda mən bu işi görüm ta inki müəyyən bir addımı hələ ata bilim, sonra baxarıq. Mən özüm də biraz bu ifadələrdən istifadə edirəm ki, biraz məsələni konkretləşdirə bilək, həyat tərzinə götürə bilək. Amma bu təcrübəçi üçün önəmli deyil. Ona görə John Locke da çox ciddi, maraqlı şəkildə işarə eləyir ki, heç də ehtiyaclı da indi bu düzlü səhvdir, başqa bir məsələ deyil, amma deyirəm, maraqlı işarə eləyir. Maraqlı şəkildə işarə eləyir ki, ümumiyyətlə, heç də ağıl hər şeyə nail ola bilməz və həmçinin heç ehtiyac da yoxdur yəni buna. Və gəldikdə ki, ağlın hüdudlarına John Locke çox rahat şəkildə deyir ki, ağıl hər şeyi əldə etmə imkanında deyil. Ümumiyyətlə, mümkün deyil ağıl hər şeyi əldə etsin. Məsələn, təbiətin özü, təbiətin mahiyyətinə, zatına, essence anlayışı. Natural essence John Locke deyir. Natural essence ümumiyyətlə əl çatmazdı. Bizim gördüyümüz nədir? İndi bunları yadda saxlayın ki, sonra John Locke'un biz ontologiyası haqqında söhbət edərkən, epistemologiyası haqqında söhbət edərkən görəcəksiniz ki, hansı məsələlərdən, hardan gəlir bu məsələ, bu mövzular. John Locke hesab edir, bizim gördüyümüz nə? Bizim gördüyümüz keyfiyyətlərdir, bizim gördüyümüz rəngdir, şəkildir, aksidensiyalardır. Ümumiyyətlə, essens anlayışı biz dərk etmirik və dərk etmirik ki, bu dərk etmiriklər sonradan yoxdur və inkar cərəyanına müncərr oldu, səbəb oldu. Bunun fərqində olaq. Mən indi bu cərəyanları get-gedə söhbət edəcək. O dərk etmiriklər sonra səbəb oldu ki, ümumiyyətlə, bizimlə dərk etmirik ki, ümumiyyətlə, yoxdur. Baxın, təcrübəçi belə yanaşır məsələyə. Təcrübəçi hesab eləyir ki, ağıl ki, hər şeyi dərk eləyə bilməz. Yəni, dərk edə bilməz. Məsələn, nəyi dərk etmir? Zatı dərk eləyə bilməz, essensi dərk eləyə bilməz, mahiyyəti, yəni mən o zatda, yəni natural essensi biz dərk eləyə bilməliyik. Bizim dərk etdiyimiz elə bu zahiri keyfiyyətlərdir. Baxın, buradadır ki, demək olar, çox ciddi bir qarşı durmanı hiss eləyə bilirik. İndi elə bilirəm, bu iki dənə fərq keçən dərsdə bir fərqi işarə elədim. Bugün də digər bir fərqi işarə elədim. Bu iki fərqlə siz elə bil təsvir eləyə bilərsiniz indi rasionalizm və ampresizmin tam qarşı-qarşıya dayanmasını ki, bunlar necə hansı keyfiyyətdə bir-birinə qarşıdırlar. Bəs deməli, qısa və konkret desək, rasionalizm fitri məlumatlara mötəqiddir, amma ampresizm fitri məlumatları qəbul etmir. Bir, ikinci fərq, rasionalizm ağlın həddi hüdudunu tanımır, amma ağlı ağlı hədsiz və hüdudsuz bir sahəyə aid eləyir. Lakin ampresizm ağlı həddi hüdudlu bilir, ağlı hədd və hüduddan ibarətdir. Bilmədiyi şeylər var ki, heç bilmədiyi şeylər, əlbəttə rasionalizm də deyir, ağlın bilmədiyi şeylər var, amma ampresizm deyir, heç bundan sonra heç vaxtı bilmədiyi, bilə bilməyəcəyi şeylər mövcuddur. Yəni, elə məlumatlar var ki, heç vaxtı ağıl buna nail ola bilməz. Əvvəl rasionalizm deyir, xeyr, haçansa nail ola bilər. Amma ampresizm bunu qəbul etmir ki, ola bəzi şeylər var ki, ağıl heç vaxt ona nail
ola bilməz və maraqlı bir misaldır John Locke'un, yəni misaldır ki, hesab edir, John Locke hesab edir ki, ağıl şama bənziyir. Nəinki rasionalistlər kimi günəşə bənziyir. John Locke'un ağıl şama bənziyir ki, öz dairəsi və öz mühiti qədərində işıqlandırır və bu qədər. Amma rasionalistlər hesab edirlər ki, ağıl günəşə bənziyir ki, hər yeri işıqlandırır. Xeyr, bu belə deyil. Axın, bu rasionalizm və ampresizm cərəyanının arasında olan fərqlərdir ki, mən qeyd elədim və əlbəttə indi mən keçid alıram ampresizm cərəyanında olan şəxsiyyətlərə ki, bizim təbii ki, vaxt imkan verir, biraz mən söhbət edeyim. Ən birinci, mən şəxsiyyətləri haqqında keçən dərsimizdə də işarə elədim. Əsas, yəni, akademik sahədə və fəlsəfi cərəyan olaraq ampresizmi təqdim edən şəxsiyyətlər John Locke, George Berkeley və David Hume-dur. Və ən birinci, təbii ki, John Locke haqqında mən söhbət eləyərdim və hər birinin də özünə xas olan kitabları mövcuddur ki, ciddi, yəni demək olar ki, əsas fikirlərini bu kitablarda göstəriblər ki, John Locke'un əsas kitabı İnsan Anlayışı haqqında traktatdır. Berkeley İnsan elminin prinsipləri haqqında olan traktat və Hume insan təbiət haqqında olan traktat. Baxın, bütün onlar hamısı hansı ünvanlanır? İnsan və insan fikri və insan təbiəti. Çox maraqlı bir məsələdir. İki indi qeyd edəcəm. İnsan fikri və insan həqiqəti. John Locke, yəni təvəllüdü və dünyadan getməsi, dünyaya gəlib dünyadan köçməsi 1632-dir və 1704-dür. 17-ci əsrdir ki, Spinoza ilə eyni tarixdə dünyaya gəliblər. Bu çox diqqətə alınmalıdır, xahiş edirəm. Spinoza da 1632-də dünyaya gəlib. Yəni, biz dedikdə ki, ampresizm cərəyanı, rasionalizm cərəyanı elə deyil ki, rasionalizm cərəyanı gəlib qutarıb, məsələn. Yox, bunlara eyni paralel olaraq rəqabətdə, hərəkətdədirlər. Yəni, maraqlıdır sadəcə. Sadəcə bu sonralıq və öncüllük birinin digərinə olan münasibətindən irəli gəlir ki, yəni, rasionalizm ampresizm cərəyanıdır ki, rasionalizmə tənqid formasında çıxış eləyir və rasionalizm cərəyanını tarixə göndərir. Ona görə bu birinci və ikinci olaraq söhbət olunur. Amma baxanda ki, rasionalistlər və ampresistlər elə eyni vaxtda mövcuddur. Yəni, Spinoza da var və John Locke da var. Eyni vaxtda dünyaya gəliblər və həmən zamandır ki, Galiley demək olar ki, öz astronomik nəzəriyyəsini heliosentrik nəzəriyyəsini təqdim eləyir ki, günəş mərkəzlilik. Baxın, bu həmən vaxtda olan cərəyanlardır. Yəni, ampresizm cərəyanı, rasionalizm cərəyanı və Galileyin demək olar ki, yeni dövrə açılması və yeni dövrdə əsrlər boyu yaşayan hər hansısa bir fikir tamamilə dəyişməsi çətin olsa da belə, amma hər halda. Amma bunlar eyni dövrə təsadüf eləyirlər. Və biz bu cərəyanı keçdikdə yaxşı təcrübəçilik ağılçılığı ötür və ampresizm cərəyanı ağlı ötür, amma biz bu cərəyanı keçdikdə tarixin inkişaf etdiyi anlarda yenidən biz rasionalizm cərəyanı ilə rastlaşırıq, amma
Descartes və Descartçılar rasionalizmindən tam fərqli olaraq ki, məsələn, Hegeldir. Biz Hegel idealizmi və Hegel rasionalizmi ilə rastlaşırıq ki, tamamilə Hegel rasionalizmi də gəlir Locke və Berkeley və Hume ampirisizmini aradan aparır və tarixə qovuşdurur. Baxın, bu cərəyanlar bax belə görə tam hardasa deyəndə ki, rasionalizm heç də eyni formada deyil rasionalizm. Ampirisizm cərəyanından qabaqki rasionalizm tam fərqli rəngdədir. Ampirisizm cərəyanından sonraki rasionalizm tamamilə fərqli rəngdədir. Və hətta Kant, ümumiyyətlə, Kantı biz ampirist bilmirik. Kant, Emmanuel Kant rasionalistdir. Və hətta, belə deyək, idealist də deyil. Özü yəni xoşlamır. İdealist adlansın. Hərçən idealizmə çox-çox yaxındır. Hər halda haqqında söhbət edəyək, danışacaq haqqında. Gələcək, geniş söhbət edəcək üzərində əsas şəxsiyyətdir. Amma Hegel əlbəttə idealistdir. Amma həm Hegel, həm Kant rasionalistdir və bu rasionalizm hara baxır? Yəni, hara baxır ki, belə bir rasionalizm meydana gəlir? Və bu, indi bildiklərimiz bizim üçün əsasdır ki, o rasionalizmi də sonra düzgün anlaya bilək, başa düşə bilək. O, sonrakı rasionalizm indiki olan ampirisizmə tam əks bir istiqamətdir ki, görəcək ki, indiki rasionalizm özündən qabaqki, indiki ampirisizm özündən qabaqki olan rasionalizmə tam tənqidi belə deyək, cərəyandı və bəzən yaxşı və bəzən ola bilsin yanlış, amma hər halda və sonrakı da bu ampirisizmə tam əks olan bir cərəyandı. Ona görə biz maraqlıdır. Hegel də necə ki Bacon-dən mən keçən dərsdə çox ağır bir cümlə rasionalizmə qarşı ki, ümumiyyətlə onlar argumentləri bir şey deyil. Yəni, argument əsas təcrübədən ibarət Bacon cümləsini işarə elədim. Hegel də maraqlıdır bir fəlsəfə tarixi dərsləri dərsnaməsində. Hegelin öz zamanında universitetdə fəlsəfə tarixi deyirmiş. O dərslərini sonra qələmə alıblar, dərsnamə ediblər də. Orada Hegelin belə bir cümləsi var, çox maraqlı cümlədir. Qeyd eləyir ki, Locke haqqında, John Locke haqqında da söhbət edərkən qeyd eləyir ki, John Locke'un fəlsəfəsi, əgər istəyirsinizsə ona metafizika deyin. Baxın, bu yanaşmalar elə bilirəm fəlsəfə aləminin ironik yanaşmalarıdır da, Bacon-dən o cürünə, Hegel-dən bu cürünə. Yəni, qeyd eləyir, əgər istəyirsinizsə, yəni əslində metafizika fəlsəfə saymır yəni ampirisizmi. Və John Locke-un əlbəttə anı çəkir, təbii ki, John Locke ampirisizmin əsas şəxsiyyətidir. Yəni, John Locke deyir, əgər istəyirsinizsə, onu metafizika adlandıra bilərsiniz. Hər halda, yəni, bu davalar, bu fəlsəfi münaqişələr və mübahisələr çox önəmlidir. Hər halda mən John Locke haqqında başlayıram söhbətə və Locke, demək olar, bu cərəyanın təcrübəçilik və ampirisizm cərəyanının əsas təsisçisidir. Ən əvvəl ilahiyyatda oxumağa başlayır, keşiş mədrəsəsinə qəbul olur, teologiya oxuyur, sonradan dəyişir fakültəsini, həkimçilik və səhiyyə sahəsində elmini davam etdirir və sonradan ümumiyyətlə fəlsəfi fikirlərlə çıxış eləyir və bu kitabı haqqındakı qeyd edildi əsas ki, insan anlayışı haqqında. İnsan anlayışı haqqında kitabını yazarkən ən əvvəl qəsdi ağılla imanın münasibəti haqqındadır. Sonradan ümumiyyətlə kitabın xətti fikrini tamamilə dəyişir. Tam fahiməyə və fəhmə və zəhnə aid edilir. Bunda bir məqsədi var ki, mən elə kitabın öz ilk girişindən bu haqda sizə danışacağım. Baxın, bu kitabın girişində insan anlayışı haqqında traktatın müqəddiməsində maraqlıdır ki, John Locke'un
hardasa qələm xətti göstərir ki, fikir nədir, qayə nədir, hədəf ümumiyyətlə nədir. Və bu hədəf təbii ki, John Locke-un hədəfi deyil, ancaq sonradan ampresizmin hədəfidir də, hər halda bir dənə cərəyanın hədəfidir. Ona görə John Locke və sonradan ampresizm demək olar ki, fəlsəfə cərəyanını yavaş-yavaş antoloji istiqamətdən, cığırdan dəyişir, epistemoloji cığıra tərəf yönəldirlər. Epistemoloji cığıra yönəldirlər. Həmən vücudşünaslıqdan mərifətşünaslığa. Əlbəttə, bunu biz rasionalizmdə görürdük. Rasionalizmdə də bu var idi, amma rasionalizm tamamilə hələ o antologiyadan özünü ayırmamışdı. Leibniz yavaş-yavaş zəmini hazırladı, amma John Locke-da demək olar ki, məsələ tamamilə dəyişir. Ona görə mərifətşünaslıq belə deyək də desək və yaxud da ki, həmən epistemologiya ampresizmin demək olar ki, canlandırdığı, ehya etdiyi belə deyək, əsas məsələdir fəlsəfə aləmində. O da hansı keyfiyyətdə? Baxın, bunu mən qeyd edirəm həmən birinci fəsil ki, girişindən ibarətdir. Bu ki, insan anlayışı haqqında traktatın girişində John Locke qeyd edir ki, ümumiyyətlə, bizim yəni fəlsəfənin deyim və yaxud metafizikanın hər halda fəlsəfənin əsas mövzusu daha obyekt deyil. Xarici aləm, hər hansısa bir şey deyil. Fəlsəfənin mövzusu və söhbət obyekti o obyekti hər hansısa bir şeyi dərk edənin özüdür. Yəni zihindir. Yadımdadır, biz bunu Descartes-da da demişdik. Ümumiyyətlə, yeni dövrün demək olar ki, digər özündən qabaqki orta əsrlərindən fərqi elə məhz bundadır. Yeni dövr zehnə tərəf, insana və zehnə tərəf yönülür. Amma John Locke-da tamamilə ancaq zehnə tərəf köklənir. Yeni dövr insana köklənirdi ki, əlbəttə insan da bir obyekt olaraq araşdırılır. Amma John Locke-da indi söhbət bundan gedir ki, biz həmişə araşdırırıq ki, filan şey nədir, filan şey nədir, məsələn, amma indi deməliyik ki, o filan şeyi dərk edən nədən ibarət və necə dərk edir ümumiyyətlə. O filan şeyi dərk edən zihin. Yəni, daha biz obyekti deyil, obyekti dərk edən mind, belə deyə, obyekti dərk edən subyektdir ki, araşdırılmalıdır. Və bir yerdə qeyd edir ki, stat olaraq, yəni bunu oxuyuram, bəşər fəhmində tədqiqat bəyənilən və zəruridir. Çünki bu fəhm və zehndir ki, insanı digər varlıqlardan üstün edir və fərqləndirir. Deməli, əsas məsələ fəhmə gəlir, zehnə gəlir. Daha düşünülən şey haqqında deyil, düşünənin özü haqqında demək olar ki, əsas mövzuya çevrilir və göstərir, yəni John Locke göstərir ki, mən bundan sonra bu haqda söhbət edəcəm. İndi hələlik ümumi olaraq sonra detallarına mən işarə edəcəm ki, John Locke bu dil mən fəhm və zeyn haqqında söhbət edəcəm. Yəni, nə demək istəyirsən, söhbət edəcək. Nə demək istəyir? Yəni, hələlik bu qədər işarə edirəm ki, John Locke istəyir zeyhinin özünü araşdırsın. Yaxşı, zeyhinin özünü araşdırsın. Hansı formu zeyhini? Təbii ki, bioloji olaraq yox. Təbii ki, təbii olaraq yox. O ki, haradasa fiziki alimlərə, bioloji alimlərə, nə bilim, tibbə aiddir. Təbii ki, zehni araşdırır epistemoloji olaraq. Zehnin aktivlik keyfiyyəti, zehnin dərk etmə keyfiyyəti. Bu, budur ki, John Locke üçün daha önəmlidir. Və bu keyfiyyəti araşdırarkən, yaxşı, nəyə görə sən zehnə fokuslanırsan? Baxın, John Locke-ı zehnə fokuslanmaqda məcbur eləyən amil
yenə də rasionalizmə olan tənqididir. Yəni istəyir göstərsin ki, zehnə girib göstərmək istəyir ki, zehin heç də rasionalistlər dediyi kimi deyil. Zehində heç də fitri məlumatlar mövcud deyil və zehnin dərk prosesini göstərməklə bizə çatdırmaq istəyir ki, zehnin dərk prosesi budur və dərk prosesində biz görürük ki, hansı şeyləri dərk edir və orada heç də başqa bir şey mövcud deyil. Budur ki, John Locke çox maraqlı bir misal çəkir ki, deyir, baxın, biz göz hər bir şeyi görür, amma özünü görə bilmir ki, başqa göz lazımdır ki, o gözü görsün. Fəhm və zehn də gözə bənzəyir. Fəhm hər şeyi dərk edir, hər şeyi dedikdə, yəni dərk edir də. İndi hər şeyi dedikdə deyəcəksə o ikinci fərq. Yox, hər şey yox. Zehn dərk edir, amma özünü dərk edə bilmir ki, dərk lazımdır ki, onu dərk etsin. Deməli, fəlsəfə və metafizika John Locke lazımdır ki, bu dərki araşdırsın və bu dərki dərk etsin. Nəinki dərkin obyektin, dərkin obyekti əsas deyil. Dərkin özünü dərk etmək lazımdır. Ki burdandır ki, John Locke epistemologiya və epistemoloji bir cərəyana keçid alır ki, indi gərək biz mən bir neçə söhbət Locke'un epistemoloji düşüncələri haqqında söhbət edəcəyim ki, görək daha çox da elə məsələ epistemoloji formada da dedim də, çünki əsas cığırı dəyişirlər antologiyadan epistemologiya və bu epistemoloji məsələlərdə antoloji məsələlər də öz həllini tapacaq. Yəni amprisizmin və John Locke'un antologiyaya baxış forması da hardasa öz həllini tapacaq. Hesab edirəm ki, gəlin bunu saxlayaq. Gələn dəfə ki, birbaşa giriş edək. John Locke'un mərifət şünaslığı və epistemologiya sınağı və görək ki, necə fikirləşir və hansı formada məsələlərə baxır. Elə bilirəm, kifayət eləyər. İnşallah söhbətimizin ardını gələn dəfə davam edərik. İndi isə hər kəsə Allaha tapşırıram. İnşallah gələn görüşlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.